Herkese salam dostlar. Bugün sizlere bir yerde dersimiz 100 sayfa 109'dan kongruent figürler olacak. Kongruent figürler ümumiyyətlə nəyə deyilir, nə deməkdir? Kongruent sözünün mənası sizə lor dildə deyək, bərabər, yəni eyni deməkdir. Yəni burada da kongruent figürlərdən söhbət getdiyinə görə də figurların eyniliyindən, oxşarlığından, bərabərliyindən söhbət gedəcək. Yəni kongruent figurlardan əlavə kongruent bucaqlar da ola bilər, kongruent çox şey ola bilər. Kongruent figurlarda gördüyünüz kimi burada şəkil verilmişdir. Bunlar kongruent figurlardır. Bunlar isə kongruent bucaqlardır. Burada verilmişlər isə parçalardır. Gördüyünüz kimi şəkili falan da kitab özü verib. Belə çox asan bir dərsdir. Yəni keçdiyimiz 3-4 dərsdən ən asanı da budur. Və nəysə, indi kongruent bir fiqur çəkək. Bu kvadratımızdır. Ona oxşar, yəni biraz mən çəkdiyim oxşar olmaya bilər, yəni ölçülərinə görə xəttkeşindən ölçünsüz. Məsəl üçün deyirəm, bunun kvadratın bildiyimiz kimi qaydası odur ki, bütün tərəflərə bərabərdir. Bura 5-dir. 5, 5, 5. Deməli, kongruent olması üçün bunun da hər tərəfi 5 olmalıdır. Bunun da hər tərəfi 90-dır. Bunda da həmçinin. Bunlara artıq deyilir ki, kongruentdir. Gördüyünüz kimi ölçüləri və forması və özü bir-birinə eyni olmalıdır. Yəni kongruent bu deməkdir. Və burada gördüyünüz kimi çalışmalar verilib. Birinci tapşırığa keçək. Şəkildəki fiqurları dəftərinizdə çəkin və adlandırın. Bərabər tərəfləri və bucaqları qeyd edin. Burada kvadrat verilib. Bu elə izah elədim mən. Biraz səliqəsiz çəkdim. Bu kvadratdır. Dediyim kimi bunun bütün tərəfləri bərabərdir və bütün bucaqları 90 dərəcədir. Yəni bərabər tərəflər isə bütün tərəflər bir-birinə bərabərdir. Belə izah eləyə bilərik. Sonra burada 3 bucaq verilib. Üç bucağı adi gözlə baxdığımızda təxminən deyə bilərik ki, mənim çəkdiyim yox, orada kitabda verilən belə idi. Bunun bütün tərəfləri bir-birinə bərabərdir. Bu da həmçinin bərabər tərəflidir və bütün bir tərəflər əgər bir-birinə bərabər olacaqsa, elə bucaqları da bir-birinə bərabər olacaqdır. Və burada düz bucaqlı verilmişdir. Düz bucaqlığın qaydası budur. Belə xəttlərlə ifadə eləyək. Bunun yan tərəfləri, yəni yan tərəfləri həm bir-birlərinə paraleldir, həm də yan tərəflər bir-birinə bərabərdir. Yəni bu tərəflə bu tərəf bir-birinə bərabərdir. Bu tərəf ilə də bu tərəf bir-birinə bərabərdir, həm də paraleldir. Paralel nə deməkdir bilməyənlər əgər varsa, paralel yəni bir-biri ilə kəsişməyən düz xətlərə paralel xətlər deyilir. Məsələn, bu iki xətt paraleldir. Bunlar sonsuzluğa doğru yuxarıya doğru gedirlər. Həmçinin bu iki gözləyin. Bu iki xətt də bir-birinə paraleldir. Yəni biri uzun ola bilər, biri məsələn bu boyda olar. Biri qısa olar. Amma bunlar hamısı gördüyünüz kimi sonsuzluğa doğru düz gedirlər, kəsişmirlər. Amma belə olsaydı, belə, bu xətt gəlir buna dəyir və bunlar perpendikulyardır. Perpendikulyar xəttlər isə bir-birilə kəsişdikdə 90 dərəcə əmələ gətirir. Yəni bu hissədə 90 dərəcə əmələ gətirməlidir. Nəysə, dərsimiz bu deyil. Çox bundan danışmayaq. İkinci tapşırığımıza keçək. İkinci tapşırığımızda deyir, rəngli kağızlardan müxtəlif fiqurlar kəsin və ağ kağız üzərinə qoyub kənarlarını cızmaqla kongruent fiqurlar çəkin. Mən bunu başqa cür eləyim. Bir neçə fiqur çəkim. Məsələn, bu paralelogramdır. Buna kongruent bir fiqur çəkim.
Siz bunları kəsərək də çəkə bilərsiniz. Bir üç bıçaq çəkək. Onu bərabər eyni bir üç bıçaq çəkək. Yəni bunlar və bunlar bir-birlərinə konqruentdir. Biraz səliqəsiz ola bilər, cüzi səhvliklər ola bilər. Siz dəftərinizdə damalı dəftər olduğuna görə daha rahat olacaq. Həm də sizdə xətkeş var. Nəysə, siz bunları istəsəz kağızla kəsib də hazırlaya bilərsiniz. Keçək üçüncü tapşırığa. Şəkildəki fiqurların konqruent olduğunu iki üsulla yoxlamaq olar. Bir, fiqurlardan birini kəsib digərinin üzərinə qoymaqla. İkinci tapşırıqda deyildiyi kimi deyir. İki, fiqurların tərəflərini və bucaqlarını ölçüb müqayisə etməklə şəkildəki ABC konqruentdir. Üç bucaq DEF. Bu üç bucaqları verilən ölçülərlə dəftərinizdə çəkin. Bucaqlar və tərəfləri ölçülərini üzərində yazın. Bunu məncə yazmağa ehtiyac yoxdur. Elə özləri çəkiblər də, göstəriblər də. Yəni burada çətin bir şey yoxdur məncə. Çox asan bir dərsdir. Gördüyünüz kimi elə AB orada verib 5 santimetr, o yanda da verib YD 5 santimetr. Yəni də bu ABC 3 bucağının tərsinə qoyulmuşudur. DEF 3 bucağı. Yəni eyni ölçülərdədir, eyni formadadır, eyni fiqurdur. Yəni burada deyildiklərini icra artıq özləri eləyə bilər. Birindəki biz icra eləyə bilmirik. Siz özünüz istəsəz eləyərsiniz. Yəni bu bir qayda olaraq yoxlamaq olar. Hə, kongruent olduğunu biz elə ölçülərindən görə bilərik. Elə belə də deyək ki də. Yəni bir-birinə kəsib üst-üstə qoymaq daha uzun olar. Sonra dördüncü tapşırığımıza baxaq. Hansı iki fiqur kongruentdir? Baxaq. Birinci fiqurlar kongruent deyil. Çünki bunlardan biri böyüdür, biri balaca. İkincisi də heç deyil. Çünki hərəsi başqa-başqa cürdür. Yəni başqa cür formadadır. Üçüncü kongruentdir deyəcəyik. Dördüncü kongruent deyil. Beşinciyə baxaq. Burada 5-ci şəkildə konqruent olacaq və həmçinin 6-cı şəkildə. Gördüyünüz kimi bir fiquru başqa cür formada qoyub, birində əyib, birində ölçüsünü kiçildib, birində başqa fiqur çəkib. Yəni konqruent fiqurlarda bir şey var ki, çaşmayasız. Məsələn, hər hansı bir fiquru başqa bir formada qoyarsa, onlar da konqruentdir. Məsələn, göstərim. Burada birinci fiquru, birinci trapesiyanı tərsinə qoyub o biri tərəfdə. Yəni burada çaşmayın. Ölçüləri eynidir. Onu da fırlatsan eyni fiqurlar alınır. Həmçinin burada da. Bunu misal üçün göstərirəm. Bu birinci üç bucaq düz formadadır da görürsüz. Bunu isə o birisini əyib o birisindən nisbətən. Yəni bu cür də verilə bilər. Məsələn, hər hansı bir üç bucaq verilə bilər. Bu cür bir üç bucaqdır. Həmin cürünü belə də verə bilər. Əgər ölçüləri verilibsə, məndə biraz səliqəsiz yazı alını da. Bura yazılıb ki 3 santimetr, bura 5. Burada yazıb ki onlar 3, 5. Burada yazıblar 4, 4. Əgər ölçüləri eynidir və burada deyir ki 90'dır hər ikisində. Ölçüləri eynidir və bucaqları da eynidirsə, amma formasıca başqa cür qoyulub, onda çaşmayın. Bunları bir-birinə konqruent götürürük. Yəni bunları, bu ikisini bir-birinə konqruent götürürük. Yəni bir sözlə konqruent fiqurlar formaca, ölçücə eyni olan, tam olaraq eyni olan və bərabər olan fiqurlara konqruent fiqurlar deyilir. Bir də konqruentliyin işarəsi var, bu sizə lazım olacaq. Bu cür bir işarəsi də var. Yəni bu dərs çox asan bir dərsdir. Belə qarışıq bir şey də yoxdur burada.
Dostlar, yani bundan sonraki ders üç bucağın qurulmasıdır deyəsən. O dərsləri izah eləməyəcəm, çünki onlarda şəkil çəkmələr var, pərgər vasitəsindən işləmələr olacaq. Onları da biz bu proqram içərisində eləyə bilmədiyimiz üçün və çətin və səliqəsiz alındığına görə o dərsləri izah eləməyəcəm. Buna görə də üzrlü hesab eləyin. Bunun bir neçə dərs, yəni orada bir hələ üç bucağın qurulması dərsidir ki, onun üzərindən keçəcəm. Bu arada da kanalımın abunə sayı bir neçə dəfə artmışdı. Yəni bir neçə vahid deyə dəfə deməyək. Yəni buna görə də abunə olan hər kəsə təşəkkür edirəm. Yəni yenə də abunə olun. Abunə olanlara da təşəkkür edirəm. Videomu burada sonlandırmaq istəyirəm. Əgər videomu bəyənmisinizsə like qoymağı unutmayın. Videomu da sona qədər izləyib abunə olmuşsa təşəkkür edirəm. Sağ olun, digər videolarımızda görüşərik.